Baku Stil Kampani'nin rəhbəri Rasim Məmmədov həbs edilib. Günün Səsi TV xəbər verir ki, bir müddət əvvəl Rasim Məmmədovun rəhbəri olduğu Baku Stil Kampani'de yoxlamalara başlanılıb. Aparılan yoxlamalar nəticəsində qanunsuzluqlar aşkar edilib və Rasim Məmmədov həbs edilib. Qeyd edək ki, ölkədə fəaliyyət göstərən metal əritmə sexlərinin bir neçə gün öncədən qanunsuz fəaliyyətinin dayandırılmasına nail olunmuşdu. Rasim Məmmədov bu sahədə monopoliya yaratmaqda ittiham edilirdi. Məlumatlara görə Ramiz Mehdiyevin vəzifədə olduğu günlərdə bu işlə məşğul olan Rasim Məmmədov sahibkarları həbs etdirirdi. Günün Səsi TV, Arzu.